Nəfsinə hakim kəsilə bilməyənlər yenə də uğurlu qayl atıblar. Amma polis bu qanunsuzluğu törədənləri saxlayıb təfərrüatları izləyək. Masalıda Sığıncaq kənd sakini Şahin Sarxanlının evindən dəyəri 5600 manat olan məişət texnikalarının uğurlandığı barədə polisə müraciət edilib. Əməliyyat axtarış tədbirləri ilə uğurluğu törətməkdə şübhəli bilinən şəxslərin Sığıncaq kənd sakini Elbrus Kazımov və Cəlilabad rayonu Göytəpə şəhər sakini Həsən Ağa Abzadə olduğu müəyyən edilib. Uğurladıqları 2 ədəd televizor maddi sübut kimi götürülüb. Abşeron rayonu Masazır qəsəbəsində yerləşən fərdi yaşayış evlərindən birindən də uğurluq edilib. Naməlum şəxs evin ikinci mərtəbəsində pəncərəni qıraraq içəri daxil olub və oradan televizor, tozsoran, qızıl zinət və digər məişət əşyalarını uğurlayıb. Zərər çəkən hadisə barədə Abşeron rayon polis idarəsinə məlumat verən kimi oğurluğu törədən şəxsin axtarışlarına başlanılıb. Keçirilən əməliyyat axtarış tədbiri nəticəsində oğurluq etməkdə şübhəli bilinən paytaxt sakini Əvəz Məmmədov saxlanılıb. O ifadəsində qeyd edilən mənzil sahibi ilə qonşu olduğunu və narkotik vasitələrə asılılığı səbəbindən oğurluq etdiyini bildirib. Fevralın 15-i qonşunun evinə 4-5 radələrində girmişəm pəncərədən. Bir ədəd plisos, bir ədəd televizor, bir ədəd dərd çəkən maşını götürüb, aparıb, zalog qoyub, əvəzində 150 manat pul götürmüşəm. Narkomaniyadan əziyyət çəkdiyimi götürmüşdüm mən bunlar. Göyçay rayon polis şöbəsinə rayonun birinci Ərəb Cəbirli kəndində ümumi dəyəri 3000 manat olan iki baş inəyin oğurlanması barədə müraciət daxil olub. Kesirilən əməliyyat axtarış tədbirləri nəticəsində iri buynuzlu heyvanları oğurlayan şəxslərin zərər çəkənin həmkəndlisi, əvvəllər məhkum olunmuş Elşən Niyatov və rayonun Mallı Şıxlı kənd sakini Kənan Şəhvizadə olduğu müəyyən edilib. Onlar şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətirilib. Araşdırma zamanı saxlanılan şəxslərin həmin heyvanları oğurladıqdan sonra Bərdə rayonunda satdıqları məlum olub. Faktlarla bağlı araşdırma aparılır.